Allons, enfants de la patrie. Je suis allé au marché aux oiseaux et j'ai acheté des oiseaux pour toi, mon amour. Je suis allé au marché aux fleurs et j'ai acheté des fleurs pour toi, mon amour. Eh ben, y'a la masse. Ah, biz gamırız, sen ne danışırsan. Araşdırmalar nəticəsində məlum olub ki, Cəlil Məmmədquluzadənin məşhur ölülər əsərinin əsas qəhrəmanı olan Kefli İskəndər Ağcabədi rayonunun Kəhrizli kəndində doğulub. Sonralar Hüsülü kəndinə köçərək orada yaşayıb. O, dövrünün Avropada təhsil alan yeganə şəxslərindən sayılıb. Bəy nəslinin nümayəndəsi olan İskəndər həmişə sadə insanların əməyinə qiymət verib, hamıya düzgün yol göstərib. İnsanlara qarşı haqsızlıq edənlərin ifşasına çalışıb. Onun bu xüsusiyyətlərini qəbul etməyənlər isə İskəndəri gözdən salmaq üçün ona Kefli ləqəbini veriblər. Sabahlı adamların həyatı düzgün görürmüş, o cəmatı başqa cür Allahdan da onu qəbul eləmirmişdin. Ona görə də mollalar onu Kefli gözdən salmaqdan ötəri, cəmatın gözdən salmaqdan ötəri. Atasını hətta inandırmışdılar ki, sənin oğlun Keflidir, danışığın bilmir nəyə. Amma əslində adam çox sabahlı, dövrünün ən ziyalı adamlarından biri olubdur. Hazırda İskəndərin məzarı Ağcabədi rayonunun Hüsülü kənd qəbirstanlığındadır. Məzarın baxımsızlıq səbəbindən məhv olmaq təhlükəsi var. Bildirildiyinə görə Azərbaycanda Sovet hakimiyyətinin qurulmasından sonra onun ailəsi xarici ölkələrdən birinə köçüb. Hazırda da Kefli İskəndərin övladlarının xaricə yaşadığı ehtimal olunur. Azərbaycanda isə həmin nəsildən kimsənin olmadığı deyilir. Elnar İbrahimova, Daşqın Abdullayev, Zeyd İsmayılov, Ağcabədi.